Evimizde mikrob mənbələr var. Bu dəfə birlikdə onları axtaracağıq, onları tapacağıq. Xəbərimiz olmayan mikrob bakteriya bizim başımıza nə oynaçır, biləcəyik. Oxford Universiteti alimlərinin araşdırmasına görə pulda 26 mindən çox müxtəlif bakteriya var. Ona görə də ehtiyatlı olun. Bu əşyalardan hamı istifadə edir və onların üzərinə davamlı olaraq toz yığılır və həmin əşyalar xəstəlik mənbəyinə çevrilirlər. Xərçək yarada biləcək həmin əşyalar hansılardır? Bax, bunlardan danışacağıq.